Salam, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Allah təbarək və təala oruc və namazınızı qəbul etsin. İnşallah. Bildiyiniz kimi biz oruc hökmləri barəsində və məxsusən Ramazan ayında olan bu vacib orucun məsələləri və hökmləri barəsində söhbət edirik. Ötən verilişlərimizdə biz niyyətin barəsində danışdıq. İnşallah bugünkü verilişimizdən etibarən biz orucu batil edən işlərdən söhbət edəcəyik. Başqa sözlə desək, oruc tutan şəxs hansı işlərdən, hansı əməllərdən qorunmalıdır? Bunlardan danışacağıq. Burada mən birinci növbədə bir məsələni demək istəyirəm. Bir baxımdan elə niyyət bəhsinə aiddir, bir baxımdan da orucu batil edənlərə aiddir. Yəni, muftirat və mubtilat da buna deyirlər. Orucu batil edənlər və iftara səbəb olanlar. O məsələ bundan ibarətdir ki, biz inşallah söhbət edəcəyik ki, bir sıra işlər, bir sıra əməllər orucu batil edir. Onlar 10 dənədirlər, biz onları sayacaq və müəyyən yerlərdə onun müxtəlif məsələlərinə də toxunacaq. Niyyətin barəsində də söhbət etdik, danışdıq. Burada bəzən olur ki, heç bir iftar etmirik, orucu batil edən işləri qarşıya çıxartmırıq. Amma niyyətlə orucu batil edirik. Bu özü iki cür olur. Biri budur ki, mən iftar niyyəti edirəm. Birinci də budur ki, mən müftir. İkinci də budur ki, mən müftir niyyət edirəm. Misallar bundan ibarətdir ki, birincisinə misal vursaq belə deyə bilərik ki, iftar niyyəti etmək budur ki, bu şəxs günün ortasında oruc tutmaqdan imtina edir. Heç bir şey də yemir. Təsəvvür edək ki, heç iftara qədər orucu batil edən işləri qarşıya çıxartmır. Amma niyyətindən dönür. İftar niyyət edir, orucluğu sındırmaq niyyət edir, orucu sındırmaq niyyət edir. Buyururlar ki, bunun orucu batildir. Nə üçün? Çünki orucluqda biz dedik, oruc olmaq üçün fəcrin tuluğundan, yəni sübh əzanından, şam əzanına qədər oruc niyyətində olmalıdır, imsak niyyətində olmalıdır, oruc tutmaq niyyətində olmalıdır. Bu gəldi günün ortasında niyyətindən döndü. Təbii ki, orucun əsl şərtlərindən biri burada sındığı üçün orucu batildir. Burada heç bir şübhə yoxdur. Demək olar ki, müstəhidlər bu məsələni yeşdirliklə qəbul edirlər. Amma ikincisi burada ki, niyyətin vasitəsilə orucun sınmağıdır. Halbuki heç bir orucu batil edən işlərdən də istifadə etməyib, misal üçün yeməyib, içməyib. O bundan ibarətdir ki, İftar niyyəti etmir, yəni qəsdindən dönmür ki, oruc olmasın. Amma niyyət edir ki, orucu batil edən hər hansı bir şeyin yerinə yetirsin. Misal üçün, istəyir yesin, istəyir içsin və ya digər orucu batil edən, dediyim o 10 qələm, 10 yerlər vardır ki, onların birinə mürtəkib olsun. Belə olan zaman da məşhur rəy budur ki, bunun yenə də orucu batildir. Heç nə yeməyib, heç nə içməyib. Təkcə istəyir yesin. Hətta indi deyil, 2 saatdan sonra istəyir yesin. Uşağına pul verir, getsin buna müəyyən mağazadan müəyyən bir yemək alsın, gətirsin, bir su alsın, gətirsin, içsin. Həmin andan buyururlar bunun orucu batildir. Əlbəttə, bunu qatışdırmayaq ki, bəzən görürsən oruc tutanlar, adətən insan ac olduğu üçün, susuz olduğu üçün ola bilsin bir yemək və ya bir su görən kimi tamahı çəksin. Tamah çəkmək istəmək deyil. Burada söhbət niyyətdən gedir. Niyyət edir ki, ciddi şəkildə bunu yerinə yetirsin. Amma mümkündür heç o işə də yetişməsin və ya sonradan da peşman olsun niyyətindən dönsün. Əksər müstəhidlərin rəyi budur, məşhur nəzər budur ki, bunun orucu batildir. Baxmayaraq ki, bir sıra müstəhidlərdə
fətva verirlər ki, xeyr. Madam ki, hələ muftir, yəni o batil ediciləri onlara mürtəkib olmayıb, misal üçün yeməyib, içməyib, hələ orucu batil deyil. Ki, əgər hər hansı bir şəxsin başına bu məsələ gələrsə, yəni ikincisi, nəinki qəsdindən dönmək ki, biz buna dedik, iftarı niyyət etmək. Xeyr, ikincisi, yəni muftiri niyyət edir. Bariz nümunəsi dedim, su içmək istəyir. Hətta indi də olmasa eyb yoxdur. Yəni, bir an, neçə dəqiqədən sonra, hətta 1-2 saatdan sonra buyururlar batildir. Burada bir sıra müxalif nəzər olduğu üçün, əgər tamaşaçılarımızın hər hansının qarşısında belə bir iş gəlibsə ki, inşallah gəlməz, əgər gələrsə, onda məsləhət görünür ki, mərci təqlidlərinin risalələrinə əməl müraciət etsinlər ki, çünki mümkündür onun mərci təqlidi bu moridi və bu yeri orucu batil edənlərdən. Bu dediyim niyyət və orucu batıl edən işlər arasında olan, ikisinin arasında olan bir məsələ. Amma orucu batıl edən məsələlər hansı? Orucu batıl edən işlər hansılardır? Hansı işlərdən çəkinməliyik? Hansı əməldən çəkinməliyik ki, orucumuz düz olsun? Yəni, bu niyyətdən, niyyətimizi təsih edəndən sonra, niyyətimizi düzəldəndən sonra hansı işlərdən çəkinməliyik? Birincisi və ikincisi sizin və bizim hamımızın bildiyi yemək və içməkdir. Yemək içməkdən çəkinmək lazımdır, hətta az da olsa belə. İstər bu adi şəkildə yemək məmulatı sayılsın, un kimi, çörək kimi, su kimi, və ya xeyr, qeyri-adi olsun, toz kimi. Hər halda o yemək sayılırsa, dediyim kimi, lazım deyil yeylənlərdən olsun. Amma yeylənlər formasında insanın boğazından keçir mədəsinə daxil olur. Bu orucu batil edir. Dediyim kimi, yemək içmək istər az olsun, istər çox fərq etmir. Adi yeylənlərdən olsun və ya qeyri yeylənlərdən, yeyilməyənlərdən, toz kimi dedik. Bunlar orucu batil edəcəkdir. Azlığı hətta o qədərdir ki, buyururlar, əgər dərzi o sapı iynəyə keçirmək üçün ağız suyundan istifadə edir, ki, məxsusən əlbəttə qədimdə bu yoldan çox istifadə edilmişlər və çox maraqlıdır ki, kitablarda da bu misal görünür. Bunu ikinci dəfə o ağzının suyu o sapda varsa, ikinci dəfə ağzına daxil edib udarsa buyururlar, orucu batil edər. Bu şərtlə ki, ağız suyu ilə birlikdə qatışıb aradan getməsin. Əgər qatışıb aradan gedərsə buyururlar, eyib yoxdur. Və ya bugünkü bariz nümunə olan başqa bir misal vuraq. Dişi fırçalamaq. Bəzən sual da verirlər ki, dişi fırçalamaq orucluq zamanı caizdirmi? Bəli, heç işqalı yoxdur, heç bir eybi yoxdur. Sadəcə olaraq bunların biz yollarını bilməliyik. Bu tövsiyə olunur ki, elə ki, biz səhər vaxtı yemək yeyirik. Bəli, tövsiyə olunur ki, biz yeməyimizi yedikdən sonra dişlərimizi təmizləyək. Vacib deyil. İnşallah gələn söhbətimizə elə bilirəm qalacaq bu söhbətlərin təfsilatı. Amma yaxşıdır çətinlik çəkməmək üçün dişlərimizi fırçalayaq ki, günüz rahat olaq. Amma eyni zamanda bu vacib deyil və günüz də eləyə bilərik fırçalayaq. Amma hökmünü bilməliyik. Əgər fırçalayırıqsa, o fırçanı ağzımızdan xaric edəndən sonra ağzımızın suyu təbii o fırçadadır. İkinci dəfə daxil etməməliyik ki, çünki onu udarıq və orucumuzu batıl edər. Əlbəttə, daxil etməyin ikinci dəfə eybi yoxdur, amma lazımdır ki, bunu biz qırağa tökək. Mən söhbətimizin axırı olduğu üçün bunu da deyim. Bəzən görürsən ki, ağzı yaxlamaq üçün suallar olunur. Ya bu fırçanın barəsində fırçaladıqdan sonra nə cür ağzımızı yuyaq? Elə yuyuruq, ağzımızdan misal üçün bir sərinlik, elə bil əlavə bir su. Hiss edirik bunun orucun batil eləməsinə səbəb olur, olmur. Bu suallar çox olur, mən söhbətimizin axırında bunu demək istəyirəm ki, bunlar mümkündür, heç də vasvaslıq eləmək lazım deyil. Biz ağzımızı yaxaladıqdan sonra və ya fırçaladıqdan sonra
Bir neçə dəfə ağzımızı o qarqara eləyib çölə tökdüyünüzdən sonra, yaxalayıb çölə tökdükdən sonra, sonra ağzımızda olan o ki, hiss edirik ki, su var, onları bir növ somurub çölə, bir neçə dəfə çölə tökdükdən sonra elə bilirəm kifayət edir. Artıq insan yəqinə yetişir ki, ağzımda su qalmamışdır və lazım deyil ki, biz elə onun sərinliyini də aradan aparaq. Sərin də qalsa bunun eybi yoxdur. Burada bizim bugünkü söhbətimiz sona yetir. Sizin hamınızı Allaha tapşırıram. Sizdən Allah təbarik və təaladan sizin ibadətlərinizin və itaatlərinizin qəbul olmasını diləyirəm. Vəssalamu aleykum və rəhmətullahi.